İkinci sual. Oksigen və azotdan ibarət qaz hidrogen və 15,2-dir. Deməli bunun öz orta M ortası şeydir də 30,4-dür. Düz, o M orta 30,4. Düz deyir. Hidrogenə Qaz görə bu qarışığının qədər şeydir. Aha, Hə, buyur. Azot həcmi payını tapaq. Deməli mən burada xaç sütunla yaza bilərik biz. Düz Bunu deyir, 30,4 düz deyir. yaza ora. Afərin Fərid. Düzdür uşaqlar. Əvvəl M ortanı tapdıq bu qədər, sonra xaç üsulu. Sonra mən bir də 32 yazır, bir də aşağıdan 28 yaz, sonra bir-birindən çıxırsınız, onu Oksigen tapırsınız yəni. 32-dir, ay sağ ol. Bir də azotdur, azot 28-dir. Çarpar istiqamətdə böyüdən kiçiyin çıxırıq. Bundan bunu çıxanda Biri 2,4 olur, o birisi də 1,6. şeydir, 1,6 olur. 1,6, biri nə qədərdir Fərid? 2, yox bir dəqiqə, 2,4. Hə, 2,4. Bunları da 1,8-ə aparan, şey 0,8-ə aparanda 0,18-ə, 0,18-ə aparanda 3-ün ikinci oldu. Deməli 60% biridir, 40% o biri. Bəli, düz. Bizdə deyir azotun həcm payını 60% tap. Azot oksigendir, budur, azot 40% burada 2-dir. azot, azot Bəli. 40%-dir. Afərin. Azot 2-dir burada. 2-nin ümumi isə 3 üstə gəl 2 5. Vur 22 tam şey vur 100 faiz. 5-də 2-ni də 100-ə vuranda 40. Deyə bilərsiniz ki, müəllim